Muxtar Respublikada özünə məşğulluq proqramı uğurla davam etdirilir. Aktivlərdən nümunəvi istifadə edənlərin fəaliyyəti stimullaşdırılır. Bu işlərin davamı olaraq az təminatlı ailələrin özünə məşğulluğu ilə bağlı tədbir təşkil olunub. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin müvafiq sərəncamı ilə təsdiq olunmuş 2021-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrasına uyğun olaraq xüsusi qayğıya ehtiyacı olan ailələrin sosial müdafiəsinin təmin edilməsi məqsədi ilə Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən zəruri tədbirlərin icrası davam etdirilir. Proqramın icrası ilə əlaqədar yanvar ayında Muxtar Respublika üzrə ümumilikdə 27 sosial qayğıya ehtiyacı olan ailə müəyyənləşdirilib və 16 ailəyə 2 baş iri buynuzlu, 7 ailəyə 20 baş xırda buynuzlu malqara, 1 ailəyə döşəmə hamarlayan dəzgah və 3 ailəyə mini yer şumlayan aqreqat verilib. Ötən ay özünü məşğulluğu təmin edilmiş şəxslərdən 3 nəfər gənc, biri isə şəhid ailəsinin üzvü olub. Bununla əlaqədar keçirilən tədbirdə çıxış edən Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Nicat Babayev, Muxtar Respublikada sosial qayğıya ehtiyacı olan ailələrə göstərilən dövlət qayğısı, onların məşğulluğunun təmin olunması istiqamətində həyata keçirilən tədbirlər barədə danışıb. Vurğulanıb ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin təsdiq etdiyi dövlət proqramlarının icrası az təminatlı ailələrin cəza çəkmə müəssisələrindən azad edilmiş, habelə məhdud fiziki imkanlı şəxslərin özünü məşğulluğunun təmin edilməsi istiqamətində sosial layihələrin icrasına əlverişli zəmin yaradıb. Nazir bildirib ki, özünü məşğulluğa cəlb olunmuş ailələrin təsərrüfatlarında qısa müddət ərzində artımlar olub, bu da həmin ailələrin sosial rifah halının yaxşılaşmasına müsbət təsir edib. Tədbirdə Nazirlik yanında Dövlət Məşğulluq Agentliyinin direktoru Vüsal Süleymanlı və Sədərək rayon Məşğulluq Mərkəzinin direktoru Həsən Nəsirov özünü məşğulluq proqramının icrasının əhəmiyyətindən danışıb, ötən dövr ərzində əldə olunmuş nəticələr haqqında məlumat veriblər. Tədbirdə sosial qayğıya ehtiyacı olan ailələrin təmsilçilərinə verilən aktivlərlə bağlı sənədlər təqdim olunub. Proqrama cəlb edilmiş sakinlər göstərilən diqqətə görə minnətdarlıqlarını bildiriblər. Əlavə edək ki, verilmiş aktivlərdən səmərəli şəkildə istifadə olunmasının stimullaşdırılması məqsədilə ötən dövr ərzində təsərrüfatlarını nümunəvi şəkildə inkişaf etdirən Şərur rayonu Çamaxdur kənd sakini Rüfət Əliyevə arpa buğda doğrayan aqreqat verilib. Az təminatlı ailə olduğum üçün Şərur rayon məşğulluq mərkəzinə müraciət etdim. Mənə 20 baş qoyun verdilər. Təsərrüfatımı genişləndirmək üçün mən bu çalışacağam ki, bu qoyunlara yaxşı baxıb təsərrüfatımı genişləndirim və güzaranımı yaxşılaşdırım. Bunun üçün də dövlətimə minnətdarlığımı bildirirəm. İkinci qrup əldə olduğum üçün məşğulluğa müraciət elədim. Mənə bir baş yanında balası mal verildi. Onlara yaxşı baxdığım üçün 2021-ci ilin yanvarında baxış keçirildi. Hal-hazırda 6 baş olub. Yaxşı baxdığım üçün buğda qıran, arpa qıran verdilər mənə. Bundan sonra daha da çalışacağım, təsərrüfatımı artırım. Nazirlik tərəfindən belə həvəsləndirici tədbirlərin gələcəkdə də davam etdirilməsi nəzərdə tutulub. Sadiq Məmmədov, Xanım Rüstəmzadə, Toğrul Qurbanov, xəbərlər.